ortak keçmişi olan kadınlar, birbirini ittiham eden analar. Kimdir günahkar? Sevdanın ailesi niye dağıldı? Az sonra. Səlimə ve Çiçek, biri oğlundan. Səhərdə zəng elədi, yola saldım rayona. O rayona gələn bu rayona. Ondan bugünə qədər xəbər yox. O biri qardaşından ayrı düşüb. Ailəsinin yanından yoxa çıxır. Həyat yoldaşına çıxır. Bəli, bəli. Evinin içindən yoxa çıxan Rüfət. Doğmalarından qaçan Sədahim. İllərdir onlardan xəbər yoxdur. Bizimlə sən itkinlərin axtarışına başladı. Sən başladın. Əminəm ki, hər kəs ekran başındadır. Xoş gördük hər birinizi. Bugün də itkinlərimizi təqdim eləyəcəm sizə. Bir neçə itkinlərimiz var. Onların axtarışındayıq. Əminəm ki, milyonlarla insanlar indi ekran başında bizimlə səni izləyir. Və gördüyünüz insanları tanıyırsınızsa, haradasa görmüşsünüzsə, mütləq bizlə əlaqə saxlayın. Telefon nömrələrimizi ekranlarınızda görürsünüz, əlaqə nömrələrimizi görürsünüz. Rüfət Ərşadoğlu Aslanova axtarırıq. Başlayan kimi təqdim eləyirəm ki, program boyunca bilirsinizsə, tanıyırsınızsa, haradasa görmüşsünüzsə, həmən bizlə əlaqə saxlayasınız, deyil mi Əli bəy? Məncə belə daha məqsədə uyğundur, çünki elə insanlar var ki, baxsınlar və program boyunca bizə onu məlumat versinlər. Siz necəsiniz? Sağ olun. Yaxşısınız? Çox şadam, böyüməsiniz. Yaxşı olasınız hər zaman. Mervan, sən necəsən, yaxşısan? Şüzar mənim, sayənizdə. Yaxşı ol, yaxşı ol. Allah canı sağ olasın. Amma bir balaca gərginliyin hissi olur nəsə. Elə bil ki, bir balaca həyəcanlısan, gərginsən, narahatlığın var. Var. Nəyə? Qızlarım mənə səs verərlərmi, hay verərlərmi, məni qınağam çəkərlərmi? İndi eləyəcəyik, danışacaq, səndən söhbət eləyəcəyik. Rüfət Ərşadoğlu Aslanova axtarırıq. Ekranlarımıza şəkilləri gələcək indi, görəcəksiniz. 62-ci ildə anadan olub, Füzulinin aşağı Əbdürrəhmanlı kəndində 59 yaşı var. 2014-cü ildə əmisi qızı ilə ailə həyatı qurur, daha sonra ayrılsalar da rəsmən bir evin altında yaşayırlar. 2016-cı il avqustun 30-unda Rüfət evdən çıxır və müəmmalı şəkildə yoxa çıxır evin içərisindən. Rüfət əslində yaşayırmış Ramanada. Ramanada yaşayırmış, Sabunçu rayonunun Ramana qəsəbəsində yaşayırmış. Adam evdən çıxır və bir daha geri gəlməyibdir, 2016-dan bugünə qədər. Bacısı deyir ki, həyat yoldaşı orada günahkardır, deyir. Gəlin zəhmət olmasa bura. Daha sonra növbəti itkinimiz isə Sədahim Rəhimoğlu Ağayevdir. Sədahimi axtarırıq. Sədahim isə çox qəribə bir tali. Anası gilinən Rusiyada yaşayanda da heç bərabər yaşamayıbdır. Ayrı yaşayıb. Niyəsi bəlli deyil. Amma anası yəqin ki, hər şeyi çox yaxşı bilir. Bakıya gəldikdən sonra isə elə o da 2017-ci ildən Nijni Novqorod'dan çıxır gəlir Azərbaycana, Bakıda, Samaradan daha doğrusu, anası gəlir Nijni Novqorod'da yaşayırlar. Bakıda qohumlarının evində bir gecə qalır, bir gecə qalandan sonra söylüyür ki, mən qayıdıram Masallıya, o gedən, bu gedən yoxdur adam. Əgər onu da görmüşsünüzsə, haradasa, mən çox xahiş eləyirəm. Bir bağlaca deyəsən, ruhsal problemləri də mi var? Yoxsa bir bağlaca, əsəblərində bir problemlər də var. Gəlin zəhmət olmasa, siz də əyləşin. Mikrofon istəyəcəm bura, hər iki ana üçün mikrofon gətirin zəhmət olmasa. O şəkil kimin şəkli idi? Hə, bu hansı o? Bu sizin oğlunuzdur. Sədahimdir. Amma şəkillərdə çox fərq var. Elə bil, burada başqa adamdır, o birisində tamam başqa adamdır. Mikrofonun zəhmət olmasa.
bunu əsker gedəndə səslən oğluna, bəlkə qəlbini qırmışdın. Bəlkə ürəyinə toxunmuşdu. Yoxsar, mən onun qəlbini deyilmişdim sən onu. Xeyr, xeyr. Səs bir. Sənin yoxsulluğunu dözə bilmirəm. Səlim hanım, bəs, bax, saçın da tamamən ağardı bu oğul dərdindən. Mənə maraqlıdır ki, söyləyəsiniz, indi bizi nə qədər insan izləyir hal-hazırda. Milyonlarla insan bu sahada ekran başındadır. Bilmirəm, bəlkə haradasa sənin oğlun da oturub izləyir, dinləyir səni, görür səni. Ümumiyyətlə, mənə maraqlıdır ki, o hansı qohumunun evindən getdi burdan, Bakıdan? Mikrofonu götür, zəhmət olmasa. Burada bacımın Sulu Təfədə yeznəsi yaşayır. Gəlib onlara, samolyotla gəlib qalıb onlarda. Səhəri də deyib ki, rayona gedirəm. O da deyir... Bir söz deməyib ki, məsə orada qalanda, məsələn, desin ki, anam gildən inciyəm, üzgünəm desin. Çünki... Var məlim, onun məndən xəstiyanlı əlaqəsi olub, mən o Samarada olub, mən nicdini oqurub da. Pul istəmişəm, göndərib, demişəm, bacağa köməklik elə, azad olurdu, bacına köməklik eləyir. İşləyirdi o həmdə? İşləyirdi, qardaşımın yanında bazarda işləyirdi. Aha. Bəs Bakıda haradasa, bax bu illər ərzində görən olub mu? Arada görən olub, deyirdilər, görmüşük. Da dəqiq harada olduğunu demirdilər, hansı ərazidə olduğunu demirdilər, xeyr. Yəni, 4 ilə yaxın bir müddət keçib. Bəli. Bu 4 il ərzində bir dəfə də olsun gizli bir zəng gəlsin sizə. Xeyr, xeyr, olmayıb. Amma o həmişə zəng eləyirdi. Gəlib şəhərdə işləyirdi, həmişə zəng eləyirdi. Telefonu olmasaydı da kimdən salın mənə zəng eləyirdi. Oğluna bir səslənmə. Yenə səslənməm, mənə yazığı gəlsin. Məni görürsənsə. Mənə babamlığın gəlsin oğul, day dözə bilmirəm. Bakıya gəlib çatanda, o qohumunuz gilə gedəndə əlaqə saxlamışdı mı sizlə, yoxsa yox? Mikrofona danışın. Xeyr, mən əlaqə saxlamayıb. Səhər çağı idi, bir saat 10 olardı. Bacımın oğlu zəng elədi zarafata xala. Gələn konfeti tək ki, mənlə zarafat. Dedim, xala qurban, gələndə mən sənin üçün konfet gətirmişdim. Dedi, yox, Sədahim gəlir Rusiyyətdən, yoldadır. Yemək pişirdim, gün ortaya qədər gözlədim, laf axşamı da gözlədim, gəlib çıxmadı. Bəs yaxşı, Bakıdan onu kim yola salmışdı Masallıya? Heç gəlib axıda Bağdala, oradan. Kim yola salmışdı Masallıya? Özü gəlib, oradan. Mikrofona danışın. Sulu Təpədə minib avtobusa oradan, gəlib 20 yanvara, deyib evə gedirəm, ondan sonra görmüşəm. Hər şeyini sənlə bölən bir oğul necə oldu ki, 4 ildir səndən ayrı qaldı? Onu bilmirəm, zarməli.
maddi nə mənəvi, heç nə istəmirəm. Bir dənə çıxsın meydana desin, anam, mən buradayım. Ay, mən o yoxluğuna dözə bilmirəm. Əvvəllər istəyib bu maddi. Sədaimin şəkilləri ekranlarımızdadır. Görənlərdən xahiş edirik ki, bizdən əlaqə saxlasınlar. Sədaim özü də əgər bizi hardasa görürsə, eşidirsə, anana yazığın gəlsin, Sədaim. Hər şey bir yana. Nə olub, nə olmayıb, mən onu deyə bilmərəm. Mən bilmirəm nə baş verib aranızda. Çünki sən Samarada qalırdın, anan gilsə Nijni Novqorodda qalırdılar. Heç orada da gedib gəlmirdi sizə, deyilmi? Niyə gəlib getmirdi sizə? Mikrofona danışın, sizin yanınızda mikrofon. Qarı müəllim, orada çox qalmadı axı. Nə qədər qaldı? Elə bil ki, yanvar ayı mən getmişəm, məndən bir ay sonra da o gəlib ora. Orada olimpiyada yarışları oldu, Samara, Nijni Novqorod, Leningradda yatdı. Ona görə hamını departamentdir. Aydındır. Martın 8 idi, yoldaşım gül satdığı yerdə yoldaşımı deport elədilər. Getdim, hamınız deportasiya olundunuz, gəldiniz? Mən özüm yox. Getdim, gördüm, yoxdur. Buna zəng elədim, dedi ki, məni tutublar, özün hazırda şeybə getməyə, məni bir aya buradan yola salacaqlar. Onda da ona zəng elədim, dedim ki, atan tutulub oğul. Gəlirsən, gəl yanıma. Dedi, mən işləyirəm daimin yanında. O məhəddədə qardaşım Azərbaycanda idi. Dedi, mən işləyirəm. Tabi, söz demədim. Mən çıxdım, gəldim. Bakıda hara axtarışa verdiniz? Bakıda verməmişəm, masalda vermişəm. Masalda axtarışa? Transferi yoxlatdırmışam. Gediş də var, qaydış da. O, çünki departı keçə bilməz. Giriş var, amma çıxış yoxdur. Gediş də gedib, çıxış da olub, ikisi də olub, qayıdıb geri. Qayıdış var, amma ondan sonra çıxış yoxdur. Yox, yox, yoxdur. Ondan sonra yoxdur. Yoxdur. Orada saldırmışam kompüytura. Başına bir iş gəlməsin inşallah. 4 ildə Azərbaycandadır bəli. Belə çıxıb. Axtarışa nə zaman verdiniz? Bir il bundan qabaq. Elə bil onu mən axtarışa verdim, bura gəlmək istəyirdi. Qəflətən qardaşımın nəvəsi. Polisə nə vaxt axtarışa verdiniz? Keçən il yanvar ayı. 3 ildən sonra? Bəli. Niyə? Deyirdim bəlkə də biraz çəkinirdim verilişə çıxmağa. Verilişə yox, polisə? Polisə vermişəm. Nə zaman? Dedilər ki, get o Bakıda itib, Bakıda axtarqınan. Polisə nə zaman getdiniz siz? Bir il bundan qabaq getmişəm. Polisə də bir il qabaq getmişəm? Bəli. 3 il oğlun yoxdur, bir il qabaq getmişəm? Bir il qabaq getmişəm. Niyə? Bəli. Dedim, bəlkə xardasa bir ilişib kiməsə. Kimə? Dedim, kiminsə bəlkə Zamanşahda gedib yanında qalar, kimə görəsə. Bəlkə özü mənə insaf eləyəcələr. Da gördüm, yox, bunun Amma bu çox yoxdur. Böyük bir məsafə olur. 3 il sən onu axtarmırsan, 3 ildən sonra sən polisə gedirsən, niyə birinci gili getmədin? Elə etdiyi yəni, günün səhərsi deyil mi? Münasibətlər nə dərəcədə soyuq olub ki, 3 il ərzində? Mənlə o münasibəti soyuq olub. Mənlə deyirsən, bəs kimdən soyuq olub? Heç kimdən. Düzünü dedə. Heç kimdən soyuq olub. Atası ilə? Üç il axtarmamaq az vaxt idi. Sən özün də heç yaxşı günlər görmədin, çətinliklər, deyilmi? O boyda müsibətlər, o boyda əziyyətlərə dözdün sən. Bir də gəl üstündən oğul itkisi. Adamın ki, başından gətirməyən də gətirmir ki. Hərdən elə bilirəm ki, Mehriban, əyləşmişsən burada, düşünürəm ki, sən özün hardasa hiss eləyirsən ki, səhvi nədə eləmişsən. Biz bir səs yazısı təqdim eləyəcəyik biraz da, Mehriban. Birinci bir şəkil göstərəcəm sənə. Ekrana gətirin zəhmət olmasa o şəkili. Gör, bu qadını tanıyırsan.
Bu arada Sədaimi də görənlərdən xahiş edirəm ki, qaynar xətlərimiz ekranlarınızdadır. Mən burada çox anaların gözyaşlarına dözə bilmirəm. Həqiqətən də hər zaman gəlirlər, ağlayırlar burada. Bir də övlad üçün bu qədər ağlamaq, sızlamaq, adam bağrı parçalanır əlbəttə. Adam ürəyi partlayır ki, bir ana niyə bu duruma düşməlidir ki? Niyə bu duruma düşməlidir? Sədaimi görənlərdən xahiş edirəm ki, bizdən əlaqə saxlasınlar. Sədaim əgər bizi görürsə də bizdən əlaqə saxlasın. İnanıram ki, Sədaimdən bir xəbər çıxacaq. Və daha bir itkinimiz isə öz atasını axtarmağa gəlib. Arif gəlib, Arifin oğlu daha doğrusu Faiq gəlibdi. O şəkili də verək ekranlarımıza. Bu şəkildə tam bilinmir, amma yenə də ən azı görə bilirik, yaxından haradasa üz bulanıq görsənir orada. Faiq 1991-ci ildə Bakı şəhərində anadan olub. Faiqin 4 yaşı olanda atası onları atıb gedib. Anası Esmira xəstə olduğu üçün xalası Gülnarə Faiqi internat evinə verib. Bir müddətdən sonra Faiqin anası onu internatdan götürüb və özü saxlayıb. 2011-ci ildə isə Esmira dünyasını dəyişib, yəni ana dünyasını dəyişib. Faiq ailəlidir, 2 övladı var və öz doğma atasını axtarır. Arif Mehdioğlu Əliyev axtarırıq. Arif Əliyev, Mehdioğlu. Bizi eşidirsənsə, əlaqə saxla, oğlun studiyadadır, oğlun gəlib, 4 yaşında qoyub getdiyin oğlun gəlib. Arif Mehdioğlu Əliyev. Ümid eləyirəm ki, səsimizə səs verərsən, ümid eləyirəm səsimizə səs verərsən. Və Faiq də böyük bir ümid hissi ilə studiyamıza gəldi ki, atasının axtarışına çıxsın. Faiq Arif Mehdioğlu Əliyevi axtarırıq, həm də Arif Mehdioğlu Əliyev. İndi ekranlarınızda görürsünüz, o Esmiradır yanında, körpə isə Faiqin özüdür. Təxminən bu şəkil çəkilibdir 93-cü illərdə, 93-94-cü illərdə. Faiqin 4 yaşı olanda Arif Mehdioğlu Əliyev çıxıb gedib. Faiqin dediyinə görə, Faiqə deyilənlərə görə, indi o körpə olub da, ona nə deyiblər, onu beynində saxlayıb da. Birazdan bu axtarışımızı eləyəcək, Mehriban. Bir şəkil təqdim etmək istəyirəm sənə, daha bir şəkil. Gətirin o şəkili ekranlarımıza, ekranlarımıza gətirin. Natasha. Natasha'dır. Bəli. Natalya Nikolayevna. Bəli. Familiyasını bilmirəm, Natasha. Nikolayevna Natasha'dır. Natalya. Bəli. Necə tanıyırsan Natalyanı? Natalyanı mənim işlədiyim yerə gəlib gedirdi, Polinanın yanına. Mən elə bir Polinanı tanıyandan sonra, bunlar Polinanı məndən qabaq tanıyıblar. Ora Polinanın yanına gəlib gedir. Natalya, sən bir də oğlun, üçünüzün də bir yerdə şəkili var. Bəli, bəli, bəli. Harada çəkdirmişdiniz o şəkili? Yadımdan çıxıbdı. Yadımda qalmayıbdı. Haradasa çəkdirmişəm, bilirəm. Amma yadımdan çıxıbdı. Bir şəkil də var. İndi o şəkili də bir neçə dəqiqədən sonra o şəkili mən təqdim eləyəcəm. Hazırdım o şəkil. Aha. Aha. Çox bir neçə dəqiqədən sonra o şəkildə mən təqdim eləyəcəm ki, ona bir baxasan. Natasha danışdı. Mehriban. Bəli. Natasha danışdı. Çox şeyləri mənə söylədi. Biz onun səsini yazdıq. Tərcümə eləmədim o səsi. Necə var? Elə də, rusca bilirsən də? Yox, rusca bilmirəm.
O ama çok Türkmen dili de danışa bilmirdi. Rusça, Azerbaycan dili belə. Mehri, mehriban belə getdi, belə gəldi. Mən tərcümə eləyəcəm burada. Mən onu Rusça ona görə təqdim eləyəcəm ki, burada. Qoy hamı eşitsin onu. Hamı eşitsin və sən də eşit. Tərcüməsini də burada verəcəm. Bunu bizə Natasha danışdı bugün. Çox şeyləri danışdı. Və onların hamısını burada təqdim eləyəcəm ki, uşaqların taleyi necə olubdur. Qısa bir fasiləmiz olacaq bu arada. Ana isə gözü yaşlı studiyamızda Sədahimi gözləyir. Anam istəyərdim bir də müraciət elə. Müraciət elə, səslə bir kəlmə ilə heç olmasa bəlkə işidir bizi. Yalvarıram, xahiş edirəm oğul. Mənim gözümün yaşı qurut gira. Belə sənə qurban olub. Ümidim sənsən, pənahım sənsən. Davam edirik və Sədahimi görənlərdən xahiş edirəm ki, bizlə əlaqə saxlasınlar. Sədahim həqiqətən də çox yaxşı bir oğul olub, ailəsinə baxan bir oğul olub. Ana görünür ki, bəlkə də ən sevdiyi bir balasıdır. Düzdür, analar heç vaxt ayırmazlar. Neçə övladınız var? İki qızım var, bir oğul. Bir yeganə övladın, oğul övladı. Heç mi küskünlük olmayıb sizdə anam? Düzdür, zar bəy soruşdur. Bax, bu göz yaşlarına Sədahim necə dözür, mən bilmirəm. Mən burada dözə bilmirəm, bağır parçalanır adamın. Amma Sədahim, ananın göz yaşlarına bax və gör ki, nə qədər əziyyət çəkir o qadın sənin üçün. Gecəsi gündüzü yoxdur. Nəyin ki onun, Cəmilə ananın. Bağırı parçalanır, sevdasından ötürü. Neçə illərdir gözü qapıdadır, qulağı səstədir ki, bir gün bu qapı açılar və o sevda içəri girər deyə. Amma girmir. Amma neçə illərdir ki, gəlmir sevda. Gəlmir. Qapılar bağlı. Gəlmir. Mehriban iki qızını öz əli ilə qaynatasına təqdim verd. Amma indi bir səs yazısı olacaq Mehriban. Oran bir eşidək biz. Görək orada nələr deyib Natasha. Amma istəyəcəm ki, düzünü etiraf eləyəsən. Natasha başqa məlumatlar da göndərib. Mənə gətirin telefonu zəhmət olmasa. Bir Skype-ımız olacaq. Xaricdən, birbaşa Türkiyədən, İstanbuldan. O da dözmədi, axır ki, danışmaq istədi. Onu da dinləyək. Görək, o nələri deyəcək. Hər ikisi gəncdir. Qapımızı ümidlə döydülər. Arzularına çatmaq istədilər. İkisinə də dayaq olduq. Həyatlarını dəyişdik. Bizimlə səndə nələr olmur ki? Az sonra. Şəkil var. Bu şəkli ekranlara gətirin zəhmət olmasa. Bu şəkili xatırlayırsan. Natasha ilə münasibətləriniz necə idi deyirsən? Çox gözəl. Çox gözəl. Çox gözəl gediş-gəlişimiz, mənim bütün həyatımın çoxsunu o çox mənalı bilir. İnternetə qədər getmişik uşaqların yanına. Daha bir şəkildə var, uzaq görüntü ilə verin növbəti şəkili.
çarpayda olan şekilde uzak görüntüyle verin, monitora verin. Bu şekilde hatırlayın. Oğlumu sünnet. Oğlumu sünnet eləmişdim. Ama o şekli ben tam olarak göstərə bilmirəm. Çünkü orada... Bəli. Uzaqdan monitorda verə bilirsiniz mi bu şekli? Orijinal versiyasını. Növbəti üçüncü şəkli ekranlarımıza gətirin. Bu da sizsiniz. Bəli, mənim. Kafede işlədiyiniz var? Bəli. Nə işləyirdiniz kafede? Kafede Palina'nın yanında yenə deyirəm. İşləyirdiniz? Bəli. Qab yuyan? Qab yumaq, təmizləmək, növbəti şəkli ekranlara gətirək. Bu da sizsiniz, oğlunuzla. Oğlumdur, Natasha olmalıdır. Natasha'dır, at belindir. Bəli, bəli, Natasha'dır. Sonra o masanın başında bir şekil var. Onu getirin ekranlara, zahmet olmasa. Buradakılar kimlerdi? Bunlar benim kirədə qaldığım bacımdır, bacımın. O bacımdır. Hı-hı. Yanındakı Vəfa, yoldaşıdır. Bu benim qaldığım, kirədə qaldığım Natasha'dır. Bir de... Xazaykam gilinə, mən Xazaykayla bir demek yerdə belə, qalırdım. Demek aldığımız dəqiq məlumata görə... Sənin kızların bir nəfər tərəfindən yox, iki ailə tərəfindən götürülüb övladlığa. Onlardan biri Jora adında fotoqrafdır. Tanıyırsan? Bəli, tanıyıram. Haradan tanıyırsan? O gəlib ad günlərində şəkil çəkir. Və sənin kızın necə getdi ona qızlığa düşdü? Mən onunla söhbət eləmişəm, dərdimi danışmışam. Jora erməni idi, bilirsən? Yox, erməni olduğunu bilməmişəm. Sadece gelip oturup ona çay zat verende hayatımı danışmışım. Danıştıkça da demişim uşağımı orada getirifler, atıflar internata, adları budu, soyu budu, her şey. Mesut salam. Niye danışmışsın? Məlumat vermişim. Sen oğlunu götürmeye giden de kızların artık evlatlığa verilmişti. Oğlumu oğlumla qayıb Bakıya gələndə xəbərim yoxdu ondan. Var idi. Xəbərim yoxdu. Jora götürmüşdü özdə birini. Bu təsadüfdürmü? Belə bir təsadüfə mən necə inanım? Mehriban, gələn gündən sənə deyirəm ki, düzünü danış. Belə bir təsadüfə mən necə inanım ki, Joranı tanıyırsan, fotoqrafdır. Ardından bəlli olur ki, Jora erməni millətindən olan Jora, qadınınla, qadını isə başqa bir millət olur. Və o, sənin övladını övladlığa götürübdü. Biz bunu hardan, necə inanım mən buna? Onlar tökməsindən çıxmamışlar. Mənə de də, xayiş edirəm. İndi həqiqəti danışdı. Həqiqətim budur, Zahar müəllim. Yenə də kimlərdən istəsəz araşdıra bilərsiniz. Niyə mən bu qədər itkinləri, bilirsiniz niyə çətinliklə tapılır bu itkinlər, Mehriban? Və digər... Əyləşənlərə də mən burada demək istəyirəm. Ona görə çətinliklə tapılır ki, biz yalan danışırıq burada. Biz yox ha, siz. Zahar müəllim, bir şey deyə bilərəm. Mən adama sadəcə oturub dərdimi danışmışam. Ağlaya-ağlaya, sızlaya-sızlaya. Başa düşdüm və necə olur ki, daha sonra sənin qızını Jora övladlığa götürmüşsün. Mən bilməmişəm. O necə gedib mənsiz icazəsiz onu götürə bilibdir. Necə bilməmsən, Mehriban? Xəbərim, Qurana and olsun, onun götürdüyündən xəbərim yoxdur. Niyə Joraya danışırdın ki? Adam yox idi danışmağa. Həmişə o gələn gedən olubdur orada. Kimsə ad günüsü olanda. Natasha var idi, yanındaydı. Bəzi çəkilən şəkillərə baxanda sən heç orada çox dərtli adama da oxşamırsan. Aydındır, başına gələnlər olubdur. Problemdir, faciədir, başa düşürəm. Ama elə şəkillər var ki, mən baxanda sən orada dərtli adam oxşamırsan. Yəni bir dərdi olan adam oxşamırsan. Mən uşaqlarımı atmalı olsaydım, o birisini də atardım. Uşaqlarını atmamsan, uşaqlarını övladlığa vermisən. Verməmişəm mən. Vermisən Mehriban. Qurban olumsa, ölüm qabağında verməmişəm. Allaha and olsun mən verməmişəm. İkinci qızı... Sadəcə düzdür, sizin dediyinizə görə iki dənə imza mənim yıxıbdır. İki dənə iki imza. Hərəsi bir övladlığa gedibdi. Biri mən Joranın evinə gedib, biri Joranın evinə gedib, biri də başqa bir insanın evinə gedibdi. İndi o Jora tapılıbsa, o Joradı kimdir? O desin, o fotoğrafçı. Çıxsın ki, mən ona Jora arvadından ayrılıbdı. Jora arvadından ayrılıb. Kimə vermisən uşağı?
Mən uşağı hiç kime vermemişim. İnternette koyup gelmişim. İnternette koymuşsan ama sonradan imzalamışsan ve her iki uşağın da evlatlığa gelir. Evlatlık mən söhbət eləməmişim. Gelip Bakıya qayıdaram, uşaqlarımı götürürüm. Mənə dediler yaz yine. Dedim mən yaza bilmirəm. Oxuyub yazmağım yoxdur. Onda dedim mən tələsirəm dedim. Az qalıb o izin vaxtına. Dedi onda imza at özümüz doldurarıq içini. Dedim necə dolduracaqsınız? Kim dedi? Həmin oradakı müdüriyyət. Jora ilə axırıncı dəfə nə zaman görüşmüşdün? Mən Jora ilə onda mən hələ yadımdadır. Bir dəfə görüşdüm mən ona axırdan axıra. Dedim ki, gedirəm mən, uşaqlar qaldı burada. Və nə dedin? Mən dedim gedirəm, bəs salam. Mehriban etiraf elə də, niyə demirsən? Etiraf eləyirəm də müəllim. Etiraf elə ki, demirsən ki, götürərsən mənim qızımı. Zahar müəllim, deməmişəm də. Demirsən. O həmin adam varsa çıxsın mənə. Var həmin adam, indi səs yazısını verəcəm. Baş üstü. Niyə Erməniyə verirdin ki? Niyə Erməniyə verirdin ki qızını? Sən bilmirdin ki, o vaxt bizim münasibətlər necə idi, nə idi, nə deyildi. Niyə bir Erməniyə verirdin ki qızı? O vaxtı 16, 20 neçə yaşım var. Yoxsa pasportu təzə almışdım. O Salyani kazarmada axırıncı müharibəni görüb. Birini bir həkim ailəsi götürüb. O həkim kim idi? Kim həkim ailəsi? Qızlarından birini də bir həkim ailəsi götürübdür. Bilmirəm. Jor arvadından ayrılıb. Qoy gəlsinlər, çıxsınlar ki, bu ana əli ilə gətirib uşaqlarını veribdi ki, alayım, aparım mən gedirəm Azərbaycana. Qoy desinlər, bunları çıxsınlar, mənə çıxıb gələsinlər. Jora çıxıb bunu sənə niyə desin ki? Sən vaxtında eləmişsən də bunu. Jora bunu necə desin, necə desin? İnternatda demirlər ki, ana gəldi, apardı, verdi də Joraya. Yox. Necə? Yox. Dedilər ki, ana çox yaxşı bilir ki, övladlarını kimə veribdi, özü də bilir, imzalayıb, verib və gedib. Və sən özün də az öncə etiraf elədin ki, sən Jora ilə danışmışsan. Bəli, mən də Jora ilə danışmışam. Mən də Jora ilə dərdimi də bölüşmüşəm. Adını da, həm də Jora özü də dedi ki, mənim dedi yoldaşım, üzr istəyirəm ifadəmə görə, uşaq olmur dedi bizdə. Ay, sağ ol. Mən dedi uşaqlığa elə istəyirəm uşaq. Aha. Evlatlıq istəyirəm. Aha. Amma bilmirəm ki, o evlatlar mənə isinə biləcəkmi? Ya sən mən nə onlara dedin? Mən də heç bir şey deməmişəm. Mehriban, de də, niyə kəlbətindən çəkirik səndən sözü? Nə olarsan, de, yalvarıram sənə, de, bitsin Allah bu şeylər eləməsin, hamısı. Allah eləməsin, mən sənə qurban olum, mən sənə yalvarıram ki... Bəs yalvarırsan, düzünü de, tapaq da. De, tapaq da, Joranın arvadının uşağı olmurdu, Jora uşaq istəyirdi, sən də uşaqlarını qoymuşdun ora, sən də ərzəni imzaladın, Jora bir qızımı sən götürdün. Amma mən də Jora deyib imzalayıb qoymamışam, mən onu gəlib Azərbaycana gələndən sonra qayıdıb gedib uşaqlarımı götürüm, qayıdım. O bir məqsədlə mən imzalamışam. Yəni sən söyləmişsən ki, mən övladlarımı qoymuşam, imzanı da atmışam, ürəyin istəyirsən mənim qızımı götür saxla. Olmayan bir şeydir, Zahar müəllim, Qurana and olsun, olsa... Bəs necə olubdu, onu de. Bəs heç bir şey olmayıb. Axı bu qədər şeyi mən əziyyət çəkirəm. Mənim komandam əziyyət çəkir. Hər gün səhərdən axşama qədər. Mehriban, bu qədər insanlar var. Onların taleyi ilə uğraşırıq biz burada. Nə olar? Bilirəm, Zahar müəllim. Qurban olum. Görsən ipucu dedim internatdır. İpucu niyə verirsən ki? Reallığı de də mənə. Reallıq da budur ki, mən boş vərəqə iki dənə gələn gündən demirsən ki, mən erməni adı çəkirəm, sən dillənmirsən. Mən Joran adını çəkirəm, daha deyirsən fotoqrafçı da. Bu uşaqları sənə imzalayıb. Aparıb orada imzalayıram, gedib götürərsən. O söhbət olmayıbdı dəcə orada. Quranı bəs Jora ilə niyə uşağının olmaması söhbətlərə gedirdi? Niyə ondan o söhbətlər gedirdi? Sadəcə gəlib gedib, bir həmin dəqiqəsi gələn günüsü olmayıb. Neçə dəfələrlə bizim ora gəldikdə gəldi, gedir və sənlə bu barədə istəyirdi də danışsan, istəyirdi desin sənə. Mənlə hər dəqiqə danışırdı, bəli, deyirdi. Necə olacaqdı? Götürəsən mi? Sən deyirdin ki, mən sənin övladlığa verilməsi haqqında deyəndə sən mənə dedin ki, mənim övladlığa verilməsi haqqında heç bir xəbərim yoxdur deyirsən. Deyirsən axı, Mehriban, yalvarıram mənə düzünü danış, xahiş edirəm səndən. Zahar müəllim, mənim düzüm budur. Düzüm varsa... o deyil. Sən gələn gündən hər şey düzüm budur deyirsən, amma sonucda biz gəlirik, yenə başqa adamlardan öyrənirik hər şeyi. Və axırda da sən təsdiqləyirsən bunu.
Zaur mənim, vərəqə mənim. Vaxtınız gedir, zamanımız gedir. Xahiş edirəm səndən. Biz bunu daha qısa müddətə tapa bilərik. Olan olub, keçən keçib. Nə etmisənsə etiraf edirəm. Zaur müəllim, Allaha and olsun mən gedib aranızda bir ilham da, aranızda bir ilham bilirsən də nədir? Belə də, belə sətir altı fikir söyləmək. Yəni aranızda bir ilham oldu mu ki, mənim qızlarımı götürərsən, əgər birini götürərsən istəsən. Olmamış götürmə. Olubdu. Olubdu. Niye dartıran bəs kəlpədindən bu sözləri səndən? Tamam, olubdu. Davam eləyəcəyik biz. Zərif, üzr istəyirəm, mənim başım şişdi həqiqətən. Ya, adamlardan bir söz çəkənə qədər, dartana qədər, danışdırana qədər. Ya, olubdu, o da gedib götürübdü. Zərif, xoş gəldiniz. Balaca qızı... Davam eləyəcəyik, Mehriban. Burada, burada saxlayaq, burada saxlayaq. Biz səs yazısına da tam detallı qulaq asaq. Nataşa ilə də münasibətləriniz çox yaxşı olub. Oğlunun sünnətində olubdur sənin yanında. Sənin oğlunu qucağına alıb atın belində gəzdirən adamdır. Aranızda çox... Bəli, çox yaxşı. Bax belə. Bax, bax belə danışmaq lazımdır. Rəhmətə gedib olmuşam evində. Mən hələ Bakıya qayıdıb gələndə... Bax, bax, bax. Daha çox şeyləri də fikirləş Mehriban. Xahiş edirəm səndən. Sağ ol mənim. Mehriban səndən xahiş edirəm. Mən o balaca qızı yox. Böyük qızını, bax böyük qızı, mən də Coriyə demişəm. Demişəm ki, amma birdən fikrin olarsa, qızımı götürməkdə bacıları ayrı salma. İki bacını ikisini də birdən götür. Bilmək istədin, indi bax buyur. Ay sağ ol, bunu deməliydin sən gələndə. Gələndə deməliydin ki, mən bilim ki, Dəccoranın otağında axtarım, filankəsin evində axtarım. Mən bəs mən düşüb Türkmənistanın küçələrinə adamları salmışam. Sonra da mən Parina ilə məsləhətləşdim. Parina mənə dedi ki, Mehriban dedi, gəl belə bir iş gör. İnternatda qalmaqdan... Danışacaq birazdan. Gözlə, gözlə. Qısa bir fasiləyə ayrılırıq. Bu yarım qalmasın fikrin. Qısa fasilədən sonra... Ya, özümü toparlamağa çalışıram ki, toparlanım və... Proqramı sonuna qədər çatdırım. Bu söhbət təkcə səndən getmir, ha, Mehriban. Söhbət ümumiyyətlə, bax, ana oturub orada, bütün həqiqətləri demir. Oğul Samarada qalır, Nijni Novqorodda gəlmir. Gəlir Bakıya, Bakıdan onların yanına getmək istəmir. Həqiqəti deyin də. Deyin də, niyə demirsiniz? Cəmilə xanım bir şey gizlədir, sən bir şey gizlədir. Mikrofona danış. İçin, mən başa düşürəm səni. Qurban olsa, illər millət baxır. Necə milyon deyəkdim, mən bilmirəm. Bəs yaxşı, sən hər şeyi gizlədəcəksənsə, sən çıx elə deyən ki, qızlarım hanı, mən də deyim ki, görəsən Mehribanın qızları hanı. Cəmilə xanım gizlədəcəksən, mən çıxım burada oturum, deyim ki, görəsən Cəmilə xanım qızlar, qızı hara gedibdir, sevda kimin əli ilə yoxa çıxıbdır, evi niyə satıb gedibdir və yaxud da ki, və bilirsən, bütün bunların hamısını, yəni hamı ehtiyat hissi ilə axtarır öz övladını. Sizin övladınız çıxmalıdır ortaya. Hardadır, necədir, nədir, nə formadadır, hansı yoldadır, nə əlaqəsi var bunun? Səs yazısı var, böyük bir səs yazısıdır. Mehriban, mən bu səs yazısını burada təqdim edəcəm, mütləq təqdim eləyəcəm. Və yerdə qalan bizim gələn, bura müraciət edən insanlardan da xahiş edirəm ki, yalan üstündə qurmayın fikirlərinizi. Qorxuram, çəkinirəm, bak görürsünüz, açılır. Düyündür də, açılır. Get-gedə açılır hər şey. Açılır, açılır, açılır. Sən gəldin, dedin ki, Sevda... Mən hər şeyimi danışmışdım, bir dənə bu ip ucunda qalmışdım ki, necə... İp ucu deyil, bu əsas məsələdir. Tam güclü məsələdə dayanmışdım. Bəli, bir... Bacına etibar eləmədin, övladın. Bir doğmaya etibar eləmədin. Bağrına basıb gətirmədin. Amma bir... Joriya verdin, yəni bir düşmənə verdin. Mən özümdə deyiləm, həqiqətən Mehriban, həqiqətən özümdə deyiləm. Sən gör, mən nə çəkirəm, mən bədbaxt. O da beynim puldur. O da ayrıldı arvadından. Arvadı da uşağı götürdü, çıxdı, getdi. Arvadı mı götürdü, getdi, yoxsa özündə mi qaldı Jora? Aha, bir dənə dəqiqləşdirin onu. Birazdan bir səs yazısı var, orada çox şeylər danışılıbdır, onları burada eşidəcəyik biz. Ayıb deyə, sizin, sizin ikinizin anası İti bəy. Siz bir-birinizi təhqir eləmək, siz bir-birinizlə burada dava eləmək ayıbdır, həqiqətən ayıbdır. Ayıbdır, gəl qardaşımın yanına. Barışın, barış qardaşım. Üzr istəsən ondan, o səndən bayıqdır.
Özür istəyirəm. Bizim əsas məqsədimiz ananızı tapmaqdır. Bizim əsas məqsədimiz burada sizin bir-birinizlə dava eləməyiniz deyil. Olur da insandır, həyatıdır. İndi baş veribdir, nə olubdur, keçmiş olsun deyə. Bu ananızı o itirməyib ki. Anamı istəyirəm, aha, iyisini istəyirəm. Ananın iyisini istəyirsən, alasan da tapacağıq. Axtarırıq və tapacağıq. Eləməyin belə şeylər. 2200 adam mesaj göndəribdi. Rating ilə ölçülür 400 people meter ilə. 2200 adam artıq yazıb. Mənim üçün rating budur. Və biz davam edirik. Davam edirik, Mehriban. Hazırsan o səsi eşitməyə? Mənə maraqlıdır ki, bircə dənə. Orada nə qədər azərbaycanlılarımız var idi, türkmənlər var idi, ruslar var idi, digər qeyri millətlər var idi. Niyə jo? İki axtarışlarımız var. Bir də ekranlara gətirmək istəyirəm. Sədahimi axtarırıq. Anası studiyamızdadır. 4 ildir ki, oğlunu görmür. 4 ildir ki, oğlu Bakının içindən yoxa çıxıb, yoxdur. Və görənlərdən, bilənlərdən xahiş edirik. O, orada gül işi ilə məşğul olduğuna görə, bəlkə burada da haradasa bir gül işi ilə məşğul olub. Bilmirəm, yəni bilənlər varsa mütləq əlaqə saxlasınlar. Bir dostu tanışı, bir əlaqə saxlasın görə Sədahimi harada görüblər. Daha sonra Arif Mehdioğlu Əliyevi axtarırıq. Arif Əliyev öz oğlunu 4 yaşında, oğlunun dediyinə görə Faiqi 4 yaşında qoyub çıxıb gəlib. Və o vaxtdan bugünə qədər yoxdur. İstəyərdim ki, bizlə əlaqə saxlasınlar. Faiqi tanıyanlar, Arifi tanıyanlar, Arif Mehdioğlu Əliyevi tanıyanlar bizlə əlaqə saxlasınlar. Zəhmət olmasa. Oğlu studiyamızdadır, atasının yolunu gözləyir. Və birazdan Türkiyədən də bir Skype bağlantımız olacaq. Sümbül xanımı axtarırıq. Övladları buradadır, oğlanları buradadır. Hər kəs buradadır, İlqarla Rüstəm də buradadır. Və axtarışındayıq o insanın da. Sümbül xanımı da görənlər varsa əlaqə saxlasın və Sevdanı axtarırıq. Sevdanı da tanıyanlar, bilənlər varsa... Ya bu Sevdanın bir rəfiqəsiz adı olmadı mı? Yox idi mu? Ha Cəmilə xanım? Bəli, Zahir bir məllim. Yaxını rəfiqəsi yox idi Sevdanın? Valla bilmirəm, Zahir müəllim, bilmirəm. Ona görə Zahir müəllim, mən az-az gedib gəlirdim, iş adamıydım. Vaxtım yox idi, rayon uzaq idi, gəlib gedə bilmirdim. Yüküm ağır idi, kifilətim çox idi. ...97-ci ilə qədər Sevdənin yaxşı həyatı olub. 97-də onun oğlu zadı nənəsi çox yalvardı ki, mən qızımı oğlu ilə barışdır. Yezinəmdən barışdır. Mən də getdim yezinə ağız açdım. Dedim, oğul anı ondur, zəhmət çəkib, səhə saxlayıb. Qarında
Yenə xərçləyir, düz danışdır, düz, həmişə. Baxın, sən onu ittiham eləməyə gəlməmsən ki, düz danış, səhv danış. Qızı itib də, yoxdur, sənin də oğlun ölüb də. Mənim böyrəm var, əlbəttə balalarını sağır. İmkan ver, mən danışım, sonra sən danışarsan. İstibə xanım, imkan ver, qoy mən danışım. Zahar müəllim, ondan sonra onun oğlu mənə dedi ki, Solmaz xala, gəl oyla sən məyə barışdırma. Sən balonu önü əlimlə yıxırsan, dedim, niyə? Dedi ki, o ana, o dedi mənə. O məni internet atmazdı ki, qardaş. O bitlərə yem eləməzdi. Kriska yemədən dedi, mən bağırsaqlarım qurayım. Yenə dedim, ay zat, mövsüm neynək, anındır bala, bağışla. O öz cəzasını çəkəcək. Sən evlatsan da, evladın qaydasıdır, ananı bağışlayar. Evi yoxdur. Zahar, ondan sonra bunlar barışdılar. Nə oldusa, nə oldusa, bab, bundan sonra oldu mənim balama. Zahar, necə mənim qardaşının oğlu, İstifanın qardaşı oğlu gəldi mənim balamın. Özünün oğlunun pılın apardı, götü qaçdı Moskvaya. Ondan sonra bizi yezinə başladı xəstə olmağa, beyni çörükdü. Oldu ruhu xəstə. Ondan sonra mənim qızıma çox azablar verdi, əziyyətlər verdi, məni iralı bıraxmadı. Mən o vaxtı telefon da yox idi ki, mən tez-tez əlaqə saxlayam. İndi burada İstifanın günahı nə idi? Ha? Axı İstifa heç o evə gəlib getmirdi. Barışandan sonra gəldi, getdi. Mən evə tez-tez gəlməmcəm, o uşaq Allah şahadır. Mən onu gördüm, 2 illərdir görmürüm. Ondan sonra... Zahar, nə oldusa bilmirəm. Sən deyirsən ki, düz danışmıyorsan, Allahımız haqqı nə qədər səhv danışsam, yalan danışsam, o mənim balamın yoxluğunu tacda yox eləyir. Mən bildiğimi danışıram, mən anıyam. Neçə ildi gözüm yoldadır, həsrət deyəm. İndi mənə Sevda, sənə bala yalvarıram. Bala, eşidirsən sən, səsimə səs ver. Bala, bacılar var, qardaşlar var, anıya yazğın gəlsin, bizə yazğın gəlmir. O 3 dənə balaya yazğın gəlsin, bala. Sənə and verirəm, səni yaradan Allaha, bala, çıx ortaya. Harada sən, mən də bu danlaqdan qutarım, ay bala. Mən də rahatlanım, 26 ildir mən gözüm yoldadır, qulağım səslədir, bala. Bala, gecə də yata bilmirəm, 80 deyən bala, elə bilirəm, qapı tıqqılanda, küçədə bir maşın dayananda, elə bilirəm, balam gəlir, məyə qınamıyın. Beynim də pozulub, zar məllim, yuxum da qaçıb. Ondan sonra 3 dənə nəvə saxladım, onlarla rəqim qutardı, onların çox... Təyizat baxa bilmirdim, gücüm çatmıyordu, az yedizirdim, az giyindirirdim, çata bilmirdim, qüvvəm yox idi, ailə başımı itirmişdim. Sənə qurbanım zar, yalvarıram sənə, mən 2 balon başına çörüktür, mənə köməkli gələ, mənim balam tapısın, hamısı çıxacaq üzə, hamısı çıxacaq. Bala gəl, bala gəl, balaların gözü yoldadır, 3 balon gözü bala yoldadır. Bala bu saat 2 baloa 2 ildir qazanası verən yox. Bala, isti xərəklər görməyib, bala, isti çaylar görməyib. Ay, anam olsun, bala, mənə yazığım gəlmir. Balalar var, yazığım gəlsin, Zevda. Yalvarıram sənə, bala. Sənə heç kəs heç nə deyə bilməz, bala. Gəl, çıx ortalığa, bala. Yazığım mənim cəddən qutar. Bu bəladan qutar, bala. Bu utanıram, tay. Ölürəm, tay. Zahar müəllim, bundan başqa da mən sözüm yoxdur, ölürəm, tay. Sevda, Sevda, bax gör sənin övladların nə əziyyət çəkir, anan nə əziyyət çəkir, Sevda, çıx ortaya. Sevda, sənin nəvələrin var, çıx ortaya, Sevda. İstifa xan, bəlkə sən də Sevdaya müraciət eləyəsən. Mən bu saat danışa-danışa gəlirəm. Bu arvad göyə deyir, mənim uşaqlarım, bacı göyə mən çalı internet, düz internetdə olub atalarını qoyub, amma bu uşaqlar atalarında yanında qalırdı. Mənim də yanımda qaldı. Ana, ancaq anam saxlayırdı uşaqları. Amma bu mənə deyir ki, amma mən ona görə deyirəm, düz danışır. Düz əlini kəsir. Mən yalanla danışıram, mən nə deyirəm, düz danışıram. Mən də yalan yoxdur. Qurban olum sənə, düz danışır. Bir birinizi başa düşürsə, yavaş-yavaş danışır. Qulaq at. Sən ayrılma. Sənin oğlu mənə dedi ki, mənim anam nə işi var isə bilmirəm. Atam getdi, özünü atdı dənizə. Mən bilmirəm. Aba, bu keçmişin nə oldu, kim öldü, kim qaldı, kim getdi öz yerində? Sən bura mənim ailə məhzini eləməyə gəlmişsən, yoxsa qızı axtarmağa gəlmişsən? Nənə, səndən bir dənə xaric edirəm ki, nə bilirsən sən, deyə qoy mənim balam yazıram. Düz danış, sənə qoy mənim balam çıxsın ortalığa. Mən də istəyirəm, Allah elədir ki, evdə tapılsın.
Ya Rabbim Allah, mən də o namazda dua eləyirəm. Sevdə tapılsın, o uşaqlara yer tutun. Balalarının sahibi olsun. Kim istəmir? Allah tapılsın, ya Rabbim Allah. İstiva, tapılsın. O tapılacaq her şey. Bir kəlmə, sən söz deyəcəm, yavaş danış. Dedim ki, yavaş məni təhqir eləmək deyərin yox. Eləyirsən, gəl, mən uşaqları detdim. Mən uşaqları atmam səmin deyəmətə. Mənim uşaqlarımı anam saxlayıb. Ay, insan, anam saxlayıb. Atasının yanına gidin, benim yanıma gelin. Sen balaların internatta. Nenemsinin yanına gelin. Onları koyduk hamısı. Yapmayan kızın yalan pisi koydum bir tarafa. Valla düz danışa. Kızı koydum pisi. Düz elini kesir. Kızım yap pisi diyan. Sen yakışı nene oluydun. Ya sen de oğlum gelmişti rahmete. Sen bilirdin ki sen balığın üç tane balası var. Ne olardı mene yardım ilerdin. Benim haberim olmayıp bu işten. Ben de onları saklayardım. Sen de saklayardım. Ben onları. İstifa xanım. Ay İstifa xanım. İstifa xanım. İstifa xanım. Ne, bax o səni təhqir eləmir, bir şey demir. Yavaş-yavaş danışır, sən elə qayıdırsan. Sənə deyirik ki, qızı ilə bağlı bir şey deyək. Düz həll olsun. Sevda ilə bağlı bir şey deyək. Qoyaq kənara hər şey. Gəlin, nə olar? Sən yaxın idi, sən oğlun idi. Oğlun öyə dağılmışdı, gəlinin öyə dağılmışdı. Valla bilməmişəm, xəbərim olmayıb. Mən ixtiyarım çatmaz. Gəldi mənim yanıma, dedi məni körə attı. Bax, sizin ürəyiniz, bax o boyda davə edirsiniz, bu oğlana ürəyiniz ağrısın. O Pərvizə ürəyiniz ağrısın. Sənin balandır, heç sənə yaxın gəlirmi? Sevirsən mi bu nənəni? Mikrofon verin ona zəhmət olmasa. Tanımır, mənə yaxınlaşmır. Al mikrofonu, Mehriban xanımdan al mikrofonu. O məni tanımır. Uşaq məni tanımır, əlbəttə ardın gəlsin. Tanımır, ona görə ki, nənəni giləməmsən. O xanımı tanıyırsan sən? Xeyr, Zahir müəllim, mən o birinci dəfədir görürəm o insanı. Elə bildim, yəni bir qonşu kimi yəni. Lap balacı idi. Valla, mən birinci dəfədir o insanı görürəm. Mən belə Zahir müəllim, belə pis məsələn, yəni bunların etdiyi günahları biz çəkirik Zahir müəllim. Nəyə görə biz çəkməliyik ki? Başa düşürəm. Yaxşı, o adamı birinci dəfədir görsən, onsuz ananız da sizi atıb gedibdir, onu niyə axtarırsınız bəs? Anamızı axtarırıq ki, Zahir müəllim. Nəyə? Çünki o bizim anamızdır. Səbəbini bilmək istəyirəm, bizim nəyə üçün axtarırıq. Yəni doğma ananız qoyub sizi gedibdir. Qardaş. O bizə nənəlik eləməyib, Zahir müəllim. Nənəlik eləsiydi o bizə. O biz onun övladıyıq, biz onun oğul nəvəsiyik. Oğul övladıyıq, o bizi istəməlidir. Çünki oğluna baxdı mı ki, hələ bir sizə də baxsın? Yox, yəni bir daha zəhmət edir. Mən onun oğlum, mənim balinisada həbsxanadan gətirilər. Mən onu əfin dəfin elədim, malcaya göndərdim balinisada. Nə lazım belə də. Yalan deyirsən, sağ olsunlar. Rəhmədə gedən otur, getdim. Aydındır, hədə... qısa bir fasilədən sonra burada... Sevda xanım, ananız baxısı belə gözləyir. Hər getdiyi binanın qarşısında oturur, dincini alır, zülümlə pləkənləri çıxır, liftdə ürəyə darıxır, amma gedir, özə tələsir. Mən özüm iti-iti yeriyən adamam, birinci dəfədir ki, görürəm ki, hansısa bir xanım yeriməkdə məni ötür. Adədən mən çox iti yeriyirəm. İndi baxın da, ananıza baxın. Haradasızsa, səs verin. Bala, bala, mənə səs ver, Sevda. Ölürəm, tay bala. Çəkənmirəm dərdüyü. Anan qurban bala, gəl balalar o yeyə dur bala. Tay dura bilmirəm. Qüvvəm çatmır bala. Ürəyim qutardı. Gözüm yoldan yığ bala. Qulağımı səssən yığ bala. Səksənək olub ürəyim. Ürəyimə tay üzü ələlamirəm bala. Çox, çox bala ölürəm tay. Axırımdır. Axırımdır bala, insaf elə. Səsimə səs ver. Sevda, haradasan bala, gəl. Gəl bala, gəl balalar o yedir bala. Üç balon öftəsinə gələ bilmirəm, ay bala. Yemək pişirib yerən yoxdur, balaların acdır bala. İssi qazan görməyiblər bala, issi çay görməyiblər. Anın ölsün bala. Gəl balalar o yedir bala. Ölürəm bala, tay ölürəm. Sevda xanım, ananızın səsinə səs verin. Balalarınızın səsinə səs verin. Bax, sizi gecə vaxtı belə axtarıq. Bu bizim işimizdir, işimizin tərkib hissəsidir. Bizi qoyun bir kənara. Amma ananız sizi axtarmasın bu yaşında.
sen yalvarıram bala. Sevda, eşit beni. Bak kardeşlerim da deyir, deyir mən bacımı yetişmişik, bacımın gözünü heç kəs bilə bilməz. Bacım gözümüzü yoldan yığay bacı. Gəl bacı, səni səslənir kardeşlerim, bacılarım, anon, balalarım, bala, səni səsləyir, gəl, yazığın gəlsin mənə bala. Tay bala, mənim ürəcim kebab oldu bala, gəl, yazıram bala. Bala, mənə yazığın gəlmir, bala, balalarla yazığın gəlsin, gəl balalarla yedir, ay sevdə, yalvarıram mənə. Bir saniye. Canım, canım. Ananın bağrı bak böyle parçalanır. Bir insan sevda. Sevda, sen bir sesine ses ver ananın sevda. Akif, siz zahmet olmasa kalkın stüdyodan. Rüstem gelmek istiyor. O sizi burada görmek istemir. Ben istemirəm, siz karşılaşarsınız. Zahmet olmasa. Gəlində səmimi etiraf eləyək. Bilirsən, evlatlığa götürmə çəkicin səsi qulağıma gəlir, yoxsa hələ ki mənim qulağımdadır o səs, yoxsa nətər, hə. Elə bilən bayaqdan qulağımdadır o çəkicin səsi, bilmirəm. Sən bilirdin ki, sənin qızını Jora götürüm. Hatta sənə? Mənə bir gün özümün ayrıca ondan sonra mən bir ev tutmuşdum, həyət deyib. Bir gün dedi ki, bəs gəlirəm dedi, uşağın şəkilini gətirəm sənə görün necə də. Sonra ürəyin qalmasın ki, sənin uşağına biz bağajıyıq. Qəşəkcə bantikli zatdı, qızıllar qulağında. Gətirdi, verdi, o şəkili mənim evimdə ilə krantın başında. Qaldığım kvartantın qardaşı ikinci qatdakı narkoman idi. İçində də pul var idi elə. Sumkamla bir yerdə oğurladı, şəkilləri yox elədi. Kim? Həmin qaldığım kvartantda, o ki, indi stol, köldə stol var idi. Vay. Köldəki uşağa deyirəm, sünnət eləmişdim, sünnət o. Bax, bəli, burada. Krantın başı var idi həyətin içində. Bəs niyə demirdin ki, sən bunu eləmişsən başından? Amma çox xahiş elədim ki, bacıları ayrı salma. O biri bacındaydı da, götürmüşsən, götürmüşsən dedim. Bəs niyə təzə-təzə bu studiyaya gələndə sən ağlayırdın, sızlayırdın və deyirdin ki, mən heç bilmirəm evlatlığa verilib yoxsa yox? Niyə? Mən necə demək istəmədim, qınağa çəkilərəm. Kimsə, necə deyim sənə? Heç bilməzdim ki, belə dərinlikdən çıxılar, belə bir dərinlikdən tapılar. Ağlına gətirmədim. Ağlıma gətirmədim. Yenə də gətirmədim. Yenə də alınmadı ki, yenə gizlədə də fikrimdə tutmadı ki, bu mənim dediyim kimi gedə bilər, bir yoruya bilər. Amma yox, dərinləri axtaracaq kimi yenə sağ ol, Allah köməyin olsun, Allah canını sağ eləsin. Dərini axtarmasaydıq, mənim də Joranı gedib 30-cu mikrorayondan Aşqabaddan tapa bilməzdim. Sağ ol, Allah köməyiniz olsun. Sağ ol, yox. Allah canını sağ ol, yox, edəsin. Mehriban. Məndə günah var, yenə də günah mən var. Mən bunu sağ ol üçün eləmirəm, bəli. Mən sənin qızını tapmaqdan ötürü eləyirəm. Bəli, bəli. Mən sadəcə 11-ci mikrorayonda orada sadəcə aşkarlanar, onunla da qutarar fikirləşmişdim. Amma fikirləşmədin ki, bu qədər açılar, bəli, gələr yox, çıxar ortaya. Yox, fikirləşmədim, o qədər dərinliyini düşünə bilmədim, həm də ki, qınağa çəkilərəm. İndi məsələn, mənim sadəcə onun qonşularım da baxır. Mən qonşularımın bunları danışmamışdım, amma qohum ağrəbəm hamısı bilirdi. Hamısı deyəndə mənim qohum ağrəbəm yoxdur. Anam 3 ildir rəhmətə gedib. Fakat ki, anamın vaxtında da heç bacım, mənim. Bacım baxmadı uşaqlarına. Türkmənistanda? Ha. Türkmənistanda uşaqlara, mən neçə dəfə bacıma dedim, özü də eşidir. Defa Allahın olsun. Neçə dəfə sənə dedim mən. Eşidirsən.
Dedim get mənə Polinanı tap ver. Mən bu studiyaya çıxmamağımda səbəbimi bilirdin də. İstəmirdim də. Başqa-başqa mən çox verişlərə çıxdım və Allah yol vermirdi ki tapılsın. Suala cavab vermədim. Sual bacım baxmadı. Bacısının balaları çünki imkan vermirdi, bacısı ondan danışdı. Bəli, mənim bacımın balaları da imkan vermirdi. Həm də ki mən getdim ona sığındım uşaqlarımla. Hələ internetə uşaqlar getmədən ata qaynatamın qaynata da deməyə dilim gəlmir. Onlarda olur ki, günah ki, mənim uşaqlarım, sənin öz nəvəndir, sənin yoldaşının adı taxılıbdır, Oraz Gözəl. Oraz Gözəl sənin arvadının adı idi, sənin canın rəyin idi, sənin bir oğlunun balaları idi. Sən onları apardın, internata attın, sizlərə yazıqlar olsun. Məni qoymadınız ki, mən evladımla bir sığınacaq verəsiniz, mən yaşayayım, həyatımı görüm. Mehriban, yenə yalan danışırsan axı. İnternata onlar verməyib axı. Qurana and olsun onlar veriblər. Kim deyir onu? Bax, burada uca səhvlik var. İstəyirsiniz Polinanı qoşun. Polina çox gözəl bilir bu işləri. Nataşa danışıbdır. Birazdan Nataşanın səsini mən təqdim eləyəcəm. Polina da çox gözəl bilir. Polina qəşək bilir. Polina da danışdıracaq. Polina da danışdıracaq. Polina bilir ki. Hamısını danışdıracaq. Yəni sən... bax, bizi dolaşığa saldın, bizi dolaşığa saldın birinci, amma biz dolaşmadıq. Birinci dolaşığa saldın ki, iki qızımın ikisini də internata veriblər, mən də getmişəm, sənədə imza atmışam, dönmüşəm Bakıya, geri dönəcəm demişəm və məsələ burada bitibdir. Daha sonra qızlarımdan xəbərim yoxdur. Bəli. Amma sən Aşqabadda ola-ola, Jora, erməni Jora, gəlir sənin yanına və sənə deyir ki, bax, qızını götürmüşəm. Yəni də görüşürsünüz və sənə deyir ki, bax, sənin qızını götürmüşəm, bu da bantikli şəkilləri, qızın məndədir, deyir. Bəli. Bəs həmin müddətdə sən niyə o birisi qızının dalınca getmədin ki, görəsən hardadır? O qızımı mən internetdə qoyub gəlmişəm. Niyə getmədin dalınca? Bax, onu doğru düzgün. Bu səfər mənim yalanım... Aydındır. Reklama mı çıxırıq? Yəni, qulağım deşildi. Tamam, reklama çıxın, çıxın, qayıdaq sonra. Mən görmüşəm, haradasa 5 ay bundan qabaq. 5 ay bundan qabaq. Bəli, heç bir şey demirdi, mal aparıb satırdı. 7-8 il bundan qabaq. 7-8 il bundan qabaq nə qədər müddət orada yaşamışsın? Kirədə haradasa 4 ay. 4 il? 4 ay. İlqar, sən və Sümbül xanım. Bəli. Bərabər. Bir ailə kimi yaşamışsınız orada. Bəli. Biz davam edirik. Biz davam edirik və Rüstəmin anasına bir müraciəti var. Müraciət elə, səslən anana. Zao qardaş, sizdən artıq dərəcədə xahiş elə. Məndən yox, anandan xahiş elə. Bax, indi səni izləyir bəlkə də. Anandan xahiş elə, məndən yox. Mən sənlə bərabər burada otururam və bizim komandamız işləyir, Rüstəm. Anandan xahiş elə ki, geri dönsün. Mama, geri dön. Zao qardaş, bir səndən xahiş eləməsəm. O sağdır yoxsa... Bir dənə onu bilməsi ilə. Rüstəm, həyatda hər şey ola bilər. Bir aydır ki, adam yoxdur. Pulsuz pənəsiz adam evdən çıxıb. Günlərdir ondan xəbər yoxdur. Məntiqlə fikirləşsək, adam sağ da ola bilər. Yaxşı bir insana rast gələ bilər. O insan götürə bilər, ona dəstək ola bilər. Qadın, kişi, insan, söhbət insandan gedir. Və pis bir insana da rast gələ bilər. Nanəcibə də rast gələ bilər. Həyat. Hər şey ola bilər. Sağ da ola bilər, sağ olmaya da ola bilər. Hər şey ola bilər. Amma Mehribana onu demək istəyirəm ki, hər iki qızın da salamatdır. Joranın isə əsl adı Sergeydir. Mən onun yanında eşitmişəm. Jora, Jora, gəl şəkil çəkəsən. Bir ad günü var, gələsən. Gəl bir şey, gəl bir şey. Bu şeyi dəqiqləşdirdik ki, internata uşaqları qaynatan verib.
çok şükür. Ama kaynatan pis adam olmayıbdı. Gel bunu da itiraf eləyək. Pis adam olmayıbdı. Yo, yo, pis adam demirəm ben ona. Kaynatan səni ona görə qəbul eləməyib ki, kənd yerində sənin həyat tərzin, qeymin, uyğunlaşmadığına görə. Zahar məlim, Qurana and olsun yalan deyilir. Onda mən tekskildə işləyirdim. İstəyirsiniz tekskildən də bağlantı qurun. Mən orada işləmişəm. Gecə ismini ən əsas məsələ odur ki, biz oranın yerini tapmışıq Türkmenistan'da. Aşqabadda 30-cu kvartalda yaşayır. Bak meylisdən soruşun, aşırdan soruşun. Mikrorayonda yaşayır. Zora evlərini satıb, ancaq hələ köçməyiblər, həmin evdə qalır. Hal-hazırda Zoranın evinə gedən insan var. Yönləndirmişik, xahiş eləmişik ki, ora getsin. Türkmenistan'da Zoranı tapsın. Arvadından ayrılmış olsa da hər halda arvadının hard olduğunu ve kızının da hard olduğunu, kızının da hard olduğunu biləcək. Onu deyə bilərəm ki, kızın Zorayla yaşamayıb. Bir müddətdən sonra Zorayla arvadı boşanıblar. Arvadı həkimdir. Bəli, onu mənə demişdi ki, qravraçdı, böyük. Bəli, baş həkim olub. Baş həkim, bəli. Və kızı böyüdüb, boya başa çatdırıb. Moskvaya təhsil almağa göndərir. Sağ olsun, Allah kömək olsun. Xanım. Sağ olsun. Xanım özü isə Aşqabaddadır. Xanım. Onu da axtaracağıq, xanımı. Hə, yoldaşı yenə yoldaşı da Aşqabaddadır. Uy Allah, onda kız ama... Kız oxumağa gedibdir. Balaca kızındansa bir haberimiz var, onu araşdırırıq hal-hazırda. Mənə əsas maraqlı olan tərəfləri oydu ki, bu şeylər hamısı açılsın. Gözləyirdim ki, sən özün deyəsən. Təəssüf ki, sən özün bunları etiraf eləmədin. Etiraf eləmədiyinə görə biz məcbur qaldıq ki, bunların hamısını burada deyək. Mən neçə gündür gözləyirəm ki, Mehriban bunları deyəcək. Mehriban deyəcək ki... Mən iki günəndən bu yana özümə bir məsləhət qoydum ki, sizi də yormayayım, açmayayım, utanmaqdan keçibdir. Qınaqdan keçibdir, deməliyəm axır, mən bunu ki, siz deyirsiniz, mənə ipucu verin ki, biz də o ipi dağlayacağız, düşək ki, hara gedib dirənək. Bax, onları biz özümüz tapdıq. Özümüz tapdıq və o ipucunu bir həftədən çoxdur ki, biz onun ardınca fırlanırıq. Sən burada andaman eləyirsən, nə yaxşı ki, mən sənə inanmamışam. Nə yaxşı ki, mən sənə inanmadım. Mən sənə inansaydım, biz bu məsələlərin heç birisini tapa bilməyəcəkdik, biz sənin qızını tapa bilməyəcəkdik. Demək olar ki, biz sənin qızını tapmışıq. Bəli. Demək olar ki, tapmışıq. Bəli. Və mən sənə inansaydım, biz onu heç vaxt geri tapa bilməyəcəkdik. Faik... Yox, mən məsələtimi götürmüşdüm sizə büyünləri. Bu məsələni açım, yenə də risk eləyə bilmirdim ki, görəm mənim... Daha mən hər şeyə göz qabağını aldım, dedim daha qohum, ağrəbə, qonşu, hər şey qoy... Belə qoy alınsın, nə alır alınsın. Mən qonşu ilə yaşamayacağım. Mən uşaqlarımı istəyirəm, uşaqlarımı tapmaq istəyirəm. Bəs, əzabdan çıxmaq istəyirəm mən. Zülüm çəkmək istəyirəm. Yorulmuşam da, zar mənim, Allah'ın dostuna. Hər gün qabağımda da, hər günə ağlımda gedir. Çox peşmanam, çox, çox, həddindən çox peşmanam. Amma bilirə peşmançılıq fayda eləmir. Mən bir məsələtimə qoymuşdum, amma efirdə sizi çəkib qıraqda danışım. Siz efirə yaxın gəldiniz, mən imkanlaşdıra bilmədim. Mən bacımla da danışdım dünəni Skype-la ki, mən istəyirəm Azar müəllimə, dedi, bəli bacı, dedi. Mən sənə bir böyük kimi məsləhət verirəm ki, Zaura hər şeyi aç danış ilə ki, onlar da tapsınlar, axtarsınlar. Sən demə, onlar yetimlər dedi, haradan tapsınlar. Çox gözəl insandı, mənim adımdan da çox salam deyə Zaur müəllimə. Özü də eşidi, mənə o məcbur elədi, daha doğrusu ki, onları yorma dedi. Ora gedənlər onlarla danışıb ki, deyməyin, bacına da başa sal ki, Serona tapacaq, o dinsə də, dinməsə də tapacaq biz bu şey. Amma özü açıqlasa bizi yormasın. Bacım da yalvardı mənə ki, gəl dedi, heç kimdən çəkinmə. Mən bilirəm Fakir, amma mən heç bir şey demədim deyir. Bilmirəm indi deyib, deyib, dedi, mən bilirdim, sən mənə danışmışdın, deyib. Amma mən danışmadım, dedim, mən onun həyatını bilmirəm. Sadəcə bilirəm ki, ərin arqaman, o, bu, hapsımı, elə şeyləri danışmışam, dedim. Aydındır, biz davam eləyəcəyik. Sə
Sən doğma atan var mı? Axtardım, rədd elədilər. Bak, özüm axtardım, 3 aylıqdan atıblar məni internetdə, 6 yaşında ilə. Atamın zülümü, anamın zülümü, çəkə-çəkə gəlin, çıxmışam. Çıxdım da, atıqdan mənə çıxdım, Suqayt'da yaşayır. Dedi bana, mən şəkər adamam, dedi, məndən uzaqlaş, dedi. Oğlanlar icazə vermədi. Dedi, hələ bir baxa görə, sən bizim ailəyə layiqli bir qadınsın, bacısan. Sən mənim yanımda olmuşsan, mən layiqli, layiqsiz. Mən atamı axtarmağa çıxmışam, mənim atamı sağ verəcək bir şey yoxdur. Dedim, Allah'a şükür, daxmam da var, evim də var, əlim də var, sağım belə bir... da var. Atam var, niye yoxdur, var. İki bacının bir atası, Sumqayıtda yaşayır, ikinci ailə qurubdu. 3 dənə də oğlu var, ya 2 dənə oğlu var, bilmirəm. Bizə indicə belə bir mesaj daxil oldu. Bəli. Yazıb ki, salam, Mehriban haqqında vacib bir xəbər demək istəyirəm sizə. Verilişinizdə olan Mehriban xanımın bugün atası rəhmətə getdi. Amma mən dəqiq bilmirəm, bu doğrudur yoxsa, bir mesaj yazılıbdır. Hər halda... İndi yazdılar mesajı ki, doğma atanız deyirlər, xəstədir. Rəhmətə deyirlər. Niyə mən bibimi, notariusda bibimin qızını tapdım. O da başqa bir verilişdə tapışdıq ondan biz. Adını çəkməyəcək, başqa bir verilişdə tapdıq bir-birimizi. O qardaşını axtarırdı, yan-yana oturmuşdu. Adını, familiyasını deyəndən sonra dedi, bu orada qucaqlaşdıq, öpüşdük, tanıdıq bir-birimizi. O təzəliksə notariusda bir işim var idi. Getdim, dedim, ayna dedim, adı da eşidir. Ayna. Aydındır. Ayna öz dedi ki, bəs ağır xəstədir, qardaşı təzəliksə ölübdü dedi. Aydındır, Mervan. İndi belə bir xəbər gəldi ki, atanız deyəsən dünyasını dəyişib. Allah rəhmət eləsin. İstəsəniz bir dəqiqləşdirərsiniz, bilmirəm, nə dərəcədə sizə maraqlıdır, yoxsa yox. Daha hər halda... bundan sonra mənə heç bir marağı yox, mən sağlığında maraqlı olurdum. Aydındır. Faiq, atanıza bir müraciət edin. Atama müraciətimi bildirmək istəyirəm ki, mən atamı çox uşaq olmuşam mən. Mən, yəni, 4 yaşım olub mənim. Mən biləm, atam sağdır, yaşayır. Mənim bacılarım da var, qardaşım da var. Yəni ki, buradan atama səsləyirəm ki, ay ata, haradasan, bir dənə mənə səsimə səs verginən ki, yəni, bilim ki, sağsam, məsələn, yəni, səni bu vaxta zəni görməmişəm. Neçə ildir? Mən, indi mənim 29 yaşım var. Mənim 4 yaşım olanda... 25 ildir görmürsən atamı. 25 ildir mən atamı görmürəm. Amma, Zahar müəllim, atamla anam qohumdurlar. Qohumdurlar. Yəni, necə, mənim atam... Anam atamın bibisi oğludur. Bibisi qızı. Mənim bibisi qızı, mənə indi biraz çəşdim, bibisi oğlu... Sən ailəlisən? Mən özüm ailəliyəm, mən iki nə... Demək, sənin atanın daha iki nəvəsi var. Hə, iki nəvəsi var. Anan nə zaman rəhmətə getdi? Anam, mən əskərlikdə idim, Naxçıvanda xidmət edəmişəm. Əskərlikdən anam gəldi yanıma, gördüm ki, anam vəziyyəti belə pisdir də, xəstə belə arıq, süfeti zadı, gözümə belə pis görsəndi anam. Dedim, mama, nə olub sənə? Dedi, heç nə. Dedim, məsələ... Atana bir yaxşı müraciət elə də. Deyirəm ki, ay ata, mən özüm də atayam. Haradasan? Göydə Allah, yerdə biz. Göydə Allah, yerdə biz. Ay ata, gəl ginə. Yəni, səni mən bu vaxta can axtarmışam. And ola Allaha. Heç kim deməyib sənə yerimi mənə. Heç kim... Qohum ağrıma da bilir sənin yerini, amma bilirlər sənin yerini, amma tapmırlar, demirlər, səni məndən elə bir ki, gizlədirlər. Mən də çıxmışam, səni axtarıram, səni çox istəyirəm. Mən uşaqlarıma həsrət aparıram, zahar məndir. Uşaqlarıma baxıram, deyirəm ki, cəzi mənə atam yabdı olan. Amma anam mənə deydi ki, atan sənə ölüb, amma ölməyib axı, ölməyib, o sağdır, yaşayır, deyirəm ki, yaşayır. Uşaqlarıma baxıram, mənə papa deyəndə, amma mən atama ata demirəm. Var, demirəm ki, ata deyə bilmirəm. Mənim nə günahım olub ki?
Başa düşdüm anamla. Nə olub, nə olmayıb, onu başa düşdüm. Amma mən bu boyda olmuşam, de, o şəkildəki boyda olmuşam. Heç nə qanmamışam. Məni atıb çıxıb gedmişsən. Məni niyə atdın ki? Ay ata, bir dənə xahiş edirəm. Yəni, səsimə bir dənə səs verginən ki. Yəni, mən bilirəm ki, gələcəksən. Amma həqiqətən mən səni çox istəyirəm. Həqiqətən səni hər gecə zar dua edirəm. Allah haqqı, işdə işləyirəm, adicə işdə işləyirəm. Harada işləyirsən? Özüm bir də şirkətdə işləyirəm. Af seçmək istəmirəm indi. Nə işləyirsən? Fəhlə işləyirəm. Bu əlimin pulu ilə mən o bağlamı çörə yaparam. Kəş ki, bu əlimin zəhmətini atam mənə o vaxtı mənə çörək verəydi. Mən subay olanda subay olanda da axtarmışam atamı. Subay idim, axtarmışdım atamı. Harada qalırsan? Mən özüm Zabrətdə qalıram. Evin var? Evim mənim evim yoxdur. Kirayədə qalıram. O görüntülər var bizdə, hə? Getmişdiniz. Ya bax, bir şey söyləyim sizə. Bax, bu körpələrin, bu uşaqların günahı nədir ki? Nə idi Mehriban sənin qızlarının günahı? Mənim günahım nə idi? Mən də dedikdoblarda böyümüşəm. Sənin günahın nə idi? Bak, görürsən bugün dünyasını dəyişdi, getdi. Atam niyə indi dünyası dəyişdi? Hak dünyaya getdi. Çıxmadı, mən bilirdim, deyirdim ölmədən bir dəfə sənin üzrünü görüm. Ailədə sizin aranızda nə müqayişə olub, nə olub bizi maraqlandırmır. İcazə vermədilər, eşitsinlər oğlanları. Mən çox istəyədim atamı görüm, icazə vermədiniz, sağ olun. Yenə də atama qəri-qəri rəhmət olsun, Allah rəhmət eləsin. Mənim anam da öldü, 3 ildə anam ölübdü, indi atam öldü, evi yox. Yenə də mən yetim qaldım. Allah evindəkilərin canını sağır etsin. Allah balalarımızın canını sağır etsin. Mən sizin evinizdə bir çəkiliş var deyir, onu görmək istəyirəm. Görüntü kimi göstərin bir dənə. Yoxdur, hazır deyil o material. Ya 2 dənə isə, ya 1 dənə qardaşım var. Pişağıda qalır. Səncə qəbul eləyərlərmi səni? Məncə o məni şualıqdan istəyib. And ola Allaha, o mən körpə vaxtımda, o vaxtımda məni istəyib. Anam məni verməyib. Verməyib, deyirəm, anama deyirəm ki, istəyibsə verəydin. Heç olmasa atam olaydı. Anam rəhmətə getdi, qaldım, nəbim valla. O tərəf əmiləm var, bibiləm var, o tərəfi mən görməmişəm. Bilmirəm, nənəm var. Görməmişəm ki, o tərəfi heç tanımıram da. Qohum ağrəbə gizlədir mənə. Mənə deyir ki, bir dənə... Mənə deyir, bir dənə filan yerdədir. Gedirəm, araşdırıram, heç kim çıxmır qabağıma. Heç kim, nə bilim, hələ bir ki... Hələ bir qurban olmalı, ölmüşəm, ruh kimi gezirəm. Kimə şey deyirəm, heç kim şey eləmir. Nə bilim, amma atamı istəyirəm mən. Atamı mən həqiqətən çox istəyirəm. Zahar müəllim, siz özünüz də atasınız. Mən özüm də atayam. Mənim and ola Allaha, evdən gedəndə işə, gələndə iş qutaranda, evə gələndə uşaqlarım görəm mənə belə qaçır üstümə. Deyirəm ki, baxıram onlara, deyirəm, ürəyimdə deyirəm. Deyirəm ki, mən atamın belə qucağına qaçmamışam. Deyirəm, mənim bu boyda olmuşam da, mənlə günahım olub ki, məni atmışam. Bəlkə başqa şeylər olub, hələ qınama. Başqa şeylər deyəni ki, bilmirəm. Ay, sağ ol. Bilmirəm. Bu sənə deyilənlərdir də. Gəl qınamayaq hələ ki. Yox, mən bilmirəm. Mən körpə olmuşam. Sonra mənə atıblar internet. Tapsaq atanı nəyini yiyəcəksən? Tapsam atamı, deyəni ki, ona necə deyim sənə? Alışacağım, öğreşeceğim. Yani ne olup ne olmayıp, yani ki bağışlayacağım onu. Hakikaten ki ben bağışlayacağım.
Heç bu illər ərzində gəlib getmədi dalınca? Heç gəlib getmədi. Heç. Məncə mənə atımı başqa ifadə veriblər mənim haqqımda. Mən, yəni ki, mənim haqqımda ola bilər ki, başqa ifadə veriblər ki, yəni oğlun sənin yaşamır. Yəni, pis vəziyyətdə deyənə ki, yaşamır, ya ölüb. O da məni ölmüş kimi baxsa bilir. Məni hələntinə bilir. Amma ki, çox istərdim ki, o tapılsın. Ata gözəl şeydir. Yaxşı şeydir. Hamımızın bir yaralı yerləri var da həyatda. Məsələn, mən də atamı vaxtsız itirdim. Mənim təəssüfləndiyim şey tamam başqa bir şeylərdir. Əvvəla o şeylərdir ki, bizim qazanıb, dolanıb, ayaqda durduğumuz bir müddətdə biz onun bizim üçün elədiklərinin heç birisini ona qaytara bilmədik. Mən bunun təəssüfünü çəkirəm ki, kəş ki o sağ olardı. O bizi necə Şuşadan qucağında, o güllə boranın altından götürdü, çıxdı. Necə gətdi qanatlarının altına aldı, dişi ilə, dırnağı ilə zülüm çəkdi, qazandı. Acından ölməməyə qoydu. Heç kimə, heç kimə, heç nəyə möhtac olmadıq biz. Heç nəyə və heç kimə. Nə qaçqın çörəyinə, fanski verirdilər, nə o paylara, heç vaxt almamışıq. Nə dövlətdən, nə kimsələrdən, bir qəpiyə almadan öz balalarını özü saxladı. Qaçqınlıqdan gəlib zülümlə, top, tüfəng evini dağıdan bir insan heç kimə, nə özü möhtac oldu, nə bizi möhtac qoymadı. Mən birdən ona üzülürəm ki, kəşkə o sağ olardı, bugün bizim əlimizin çörəyə çatdığı vaxtlarda heç olmasa biz ona nəsə eləyərdik. Nəsə eləyə bilərdik, amma təəssüf ki, biz bunu eləyə bilmədik. Bir də ona görə təəssüflənirəm ki, o Şuşanı görmədən oldu. Görmədi. Heyf. Yenə də həyatdır, həyat davam eləyir. Amma sən bayaq söylədin ki, atan bəlkə elə bilir ki, sən ölmüsən, amma atan elə bilmir.